G-Post, İsrailin İrana hücumda 100-dən çox təyyarəsi iştirak edib. İsrailin hərbi hava qüvvələri İranın gecə hücumu zamanı 100-dən çox təyyarədən istifadə edib. RTV reportajına da xəbər verir ki, bu barədə The Jerusalem Post qəzeti məlumat yayıb. 100-dən çox təyyarə, o cümlədən F-35 qırıcıları İrana 2000 km məsafədə hücumda iştirak edib, deyə nəşr yazıb. Qeyd edilir ki, İsrailin hərbi hava qüvvələri hücum zamanı Amerikanın ən yeni F-35 qırıcılarından istifadə edib. Qeyd edək ki, daha əvvəl yerli və xarici mətbuat Tehranda partlayış səslərini eşidilməsi barədə xəbərlər yayıblar. Sonra məlum olub ki, İsrail İrana 2 dəfə hava zərbəsi endirib. İkinci zərbə Şiraz şəhərinə endirilib. Ölən və ya xəsarət alanlar, dağıntılar barədə məlumatlar yoxdur.